Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Hər birinizi xoş gördük. Mən sizlərə bu günlər döşəklər haqqında məlumatlar verəcəm. İlk öncə sizlərdən xahişim odur ki, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Ünvanımız yerləşir Sədrək Ticarət Mərkəzində, Şirniyyat Bazarı, sıra 14, mağaza 38 və 40-da. Əlaqə nömrəmiz biomuzda qeyd olunubdur. Sizlər də takip atın, videomuzu bəyənin ki, biz də sizə bütün məhsullar haqqında geniş şəkildə məlumatlar verək. Bu günləri başlayaq mağazamızda bu gördüyünüz Softon firmasının bambu döşəklərindən. Üst tərkibi belə təmiz kotton parçaları olan bir məhsullardır. İç tərkibi belə 100% bambudandır. Məhsulumuz toparlanmayan, yığılmayandır. Dört bir yanı belə havalandırma setkası mövcuddur. Dört bir yanı belə rezinlidir. Bu məhsulumuzun ikisi də eyni parçaya malik olan bir məhsullardır. Ölçüləri də ki mağazamızda var. Ölçülərimiz 1-in 2-yə, 1.60-ın 2-yə, 1.82-yə və 2.2-yə ölçüləri mağazamızda var. Və gəldik mağazamızda belə brend marka olan Ideal Bet firmasının ideal bir məhsullarına. Bunların üst parçası belə təmiz kətandan ibarətdir. 4 yana havalandırmalıdır. İç tərkibi 100% natura bambukdur bunlarda. Məhsulumuzun qalınlığı 7 santimdir. Çəkisi 6 kilo yarım olan bir məhsullardır. Bu məhsulun içi belə toparlanmayandır, yığılmayandır. Nə qədər desən bu məhsulu istifadə edə bilərsiniz. Hətta ingilis dilində bilən izləyicilərimiz bu məhsulun burada ingilis dilində hətta istifadə qaydası və firma tərəfindən 60 gün karantinası burada mövcud olmuşdur. Bu məhsulumuzun da bütün ölçüləri mağazamızda var. Eynən bu sizə göstərdiyim malların həm yastıqları, həm yorğanları, həm döşəkləri, bütün ölçüləri mağazamızda var. Və gəldik hər kəsin soruşub bildiyi ikiyüzlü döşəklərimizə. Baxın, bunlar da mağazamızda mövcuddur. Bunlar yəni yerli istehsalı məhsullar deyil. Bunlar tam-tamla Türkiyə istehsalı Levere firmasının məhsullarıdır. İç tərkibi 100% bambudan ibarətdir. Üst parçası belə villurdandır. Sırıqları çox möhtəşəmdir. Dörd yana havalandırma izolyasiyalıdır. Alt hissəsi belə sətindəndir və bu məhsulumuzun seri rənginə mağazamızda mövcuddur. Və bunun qiymətini bilmək istəyənlər bu məhsulumuzun belə taxt üçününü yaxınlaşıb ünvanımızdan 60 manatdan əldə edə bilərsiniz. Bəli, 60 manata. Yəni yerli istehsal sintifon məhsul deyil. Tam tamına orijinal bambu döşəyimiz, ikiyüzlü döşəyimizin taxt üçününü yaxınlaşın 60 manatdan ünvanımızdan əldə edin. Və gəldik mağazamızda belə bir lüks malımız da var ki, bunlar Soft Diamond firmasının mallarıdır. Üstü jakart sətindir bunlarda. Bunların iç tərkibi 100% bambukdandır. Qalınlığı 5 santimdir. Çəkisi 5 kilo yarım olan bir məhsullardır. 4 yana havalandırması, iç tərkibi 100% bambu, üstü sətin parça. Bu məhsulun seri rəngi, bu gördüyümüz krem rəngi və ağ rəngləri ünvanımızda geniş şəkildə yer almışdır. Və gəldik mağazamızda hər kəsin bildiyi Maysindorf brendinin tam-tamla keyfiyyətli döşəklərinə. Bu döşəklərimiz yalnız ortopedik matras alanlar üçün keçərlidir. Yəni nazik döşəklərdir. Yəni qalın deyil bunlar. İç tərkibi 100% bambukdandır. Üstü belə jakart sətində olan bir məhsullardır. Parça ilə tam-tamla ötənən bir məhsullardır bunlar. İç tərkibdəki bambukdandır. Firması Maysindordur. 4 yanı belə iki kantına olan bir məhsuldur. 4 yanı belə keçən rezini, yəni bunun rezinləri kırılmayandır. Bu məhsulumuzun da bütün ölçüləri mağazamızda var. Eynən bu Maysindorun yorğan, döşək, yastığı, bütün ölçüləri, hətta hamam xalatları, dəsmalları, yəni Maysindorun pastelinə qədər bizim ünvanımızda geniş şəkildə yer almışdı. Və gəldik mağazamızda çox möhtəşəm 100% brend marka olan Ideal Bet firmasının döşəklərinə. Baxın bunlar da ortopedik döşəklər üçün, matraslar üçün gələn bir məhsullardır. Gördüyünüz kimi firma tərəfindən 60 gün karantinası var. Bu məhsulun aloe vera tərkibli bir məhsullardır. Üstünün parçası 100% misir pambığıdır. Yəni bu məhsul allergiya verməyəndir, antiallergikdir, antibakterialdır. Allergiyası olan insanlar tərəfindən mükəmməl qorunan bir məhsullardır bunlar. Bunun da 1-in 2-yə ölçüsü, 1.20-nin 2-yə ölçüsü, 1.60-ın 2-yə ölçüsü, 1.82-yə və 2-nin 2-yə ölçüsünə qədər bütün gördüyümüz malların razmerləri mağazamızda var. Hətta yastığı, yorğanı, bütün məhsullar hamısını mağazamızdan əldə edə bilərsiniz. Hətta bu gördüyünüz Ideal Bet firmasının belə yataq dəstlərdən mağazamızda mövcuddur. Yəni pastelidir, süfrəsidir, hər birinin bütün hər şey mağazamızda var. Siz də bizim videomuzu sona qədər izləyin və məlumatınız olsun ki, bizim mağazamızda keyfiyyətli məhsullar var. Mağazamızda döşəklərin qiyməti tək nəfərliyi 35 manatdan başlayır, cüt nəfərliyini 45 manatdan başlayan qiymətlərlə üzü yuxarı hər qiymətlərə əldə edə bilərsiniz. Bir daha ünvan yerləşir. Sədrək Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 14 mağaza, 38 və 40-da. Bəyənməyi və takip atmaqdan unutmayın. Sağ olun, var olun.